Kaçtı. Sultanov üç rəqib arasından çıxa bilmir. Qarabağın hücumu təhlükəli ola bilər. İləriyə ötürməyə Namiq Ələsgərov çox sürətlidir. Ələsgərov və gol! Namiq Ələsgərov sona qədər mübarizə apardı və bu əzmkarlığı sayəsində topu qapıdan keçirə bilir. Düzdür, Kamran Ağayev topa çatmağa çalışırdı, lakin Namiq Ələsgərova dəyən top yenidən qapıdan keçir və hesab açılır. Qəbələ şəhər stadionunda Rafa Santos inamsız oynadı. İrfan Abbasov inamsız oynadı və sonda Kamran Ağayev topu uzaqlaşdırmağa çalışsa da Namiq Ələsgərov o zəhmətinin bəhrəsini görür. Birə ilə artıq ikinci hissə start götürür və Qəbələ komandası çox yaxşı başlayır ikinci hissəyə. Bəxtiyar Sultanov ikinci hissəyə qolla başlayır. Bir anda, heç kimin gözləmədiyi bir anda Qəbələ komandası hücuma atıldı və ikinci hissəyə qolla başladı. İzleyirik təkrarı. Ekigo topu qapı qarşısında belə ötürür və Bəxtiyar Sultanov topu qapıdan keçirir. Hətta bir müddət Bəxtiyar Sultanov məhz Qarabağ komandasının da şərəfini qoruyub, bu mənada keçmiş komandasını cəzalandırır. Bəxtiyar Sultanov. Hesab bərabərləşir görüşdə. İrfan Abbasov sona qədər mübarizə apardı və ona qarşı Elvin Camalov Qəbələnin daha bir hücumunu izləyəcək. Camalov sol cinahdan hücum devam edəcək. Ekigo ötürmə cəlmə meydançasına zərbə indirilir və gol! Bəxtiyar Sultanovun edə bilmədiyini daha çətin vəziyyətdə olan Dodo etdi. 60-cı dəqiqə və Dodo komandasını hesabda irəli çıxarır. Yenə Ekigo, yenə ideal ötürmə və Dodo topu qapıdan keçirir. 2-1. Qəbələ hesabda geriyə düşdüyü görüşdə üstünlüyü ələ keçirir. Yenə sol cinah. Ekigo'nun ötürməsi və Dodo qapıdan topu belə keçirir. Şehic heç nə edə bilmədi. Təkrarı bir daha izləyirik. Bir əvvəl Bəxtiyar Sultanov topu yarım metrdən qapıdan keçirilməmişsə, bu dəfə Dodo daha çətin vəziyyətdə qol vurdu. Hacı Əhmədova vəzlənir. Qarabağın heyətində və Qara Qarayev oyuna daxil olur. Əsas heyətin üzvlərindən biri. Qara Qarayev meydana daxil oldu.